Bu videoda say e-mail ünvanınızın kodunu necə dəyişə bilərsiz, onu göstərəcəm. İlk növbədə Google-a daxil olursuz. Google-a daxil olandan sonra sağ tərəfdə yuxarıda hesab şəkilinin üzərinə vurub açılan bu səhifədə isə öz hesabınızın üzərinə vurursuz. Qarşınıza belə bir pəncərə çıxır. Həmin bu pəncərədə Manager Google Account sözünə daxil olub Həmin bu səhifədə security seçimin seçirsiniz. Security bölməsinə keçid etdikdən sonra ikili təsdiqləmənin üzərində olan pasport sözünün üzərinə vurursuz. Açılan bu səhifədə kodu unutmuşam sözünün üzərinə vurursuz. Açılan bu səhifədə birinci seçimi seçib continue sözünə vurursuz. Və qarşınıza sonda belə bir səhifə çıxır. Birinci boş xanaya yeni pasportunuzu daxil edirsiniz. Aşağıdakı boş xanaya isə Təyin etdiyiniz yeni pasportu bir daha yazırsınız. Hər iki boş xananı doldurandan sonra kənk pasport sözünün üzərinə vurub və gözləyirsiniz. Və budur pasportunuz uğurla dəyişdirildi, təsdiq edirsiniz və hazırdır. Kanalı abunə olub videonu bəyənməyi unutmayın.